Əziz müəllimlər, tələbələr, şagirdlər, mən sizi yeni dərs ili münasibəti ilə ürəkdən təbrik edirəm. Bu il yeni dərs ili yeni şəraitdə başlayır, pandemiya dövründə başlayır. Bunu nəzərə alaraq, yeni dərs ili yeni formatda təşkil ediləcəkdir və bizim əsas məqsədimiz ondan ibarətdir ki, Azərbaycan xalqını bu bəladan qoruyaq və bütün qəbul edilmiş qərarlar bu məqsədi güdür. Bildirməliyəm ki, Azərbaycan pandemiyanın ilk günlərindən çox operativ, çevik addımlar ataraq böyük bəladan xalqımızı qurtara bilmişdir. Bildiyiniz kimi, mart ayının əvvəlindən məktəblər, ali məktəblər, bütün təhsil müəssisələri bağlandı və bunun əsas məqsədi uşaqları yeniyetmələri xəstəlikdən qorumaq idi. Təbii ki, bu təhsil sahəsinə mənfi təsir göstərmişdir. Ancaq görülmüş tədbirlər nəticəsində hesab edirəm ki, təhsilə olan pandemiyanın mənfi fəsadlarının böyük hissəsini biz aradan qaldıra bildik. Və yeni şəraitdə başlanan dərs ili əminəm ki, uğurlu olacaq. Bizim şagirdlərimiz, tələbələrimiz yaxşı biliklər alacaqlar. Müəllimlər də öz vəzifə borcunu şərəflə yerinə yetirəcəklər. Biz hazırda post-pandemiya dövrünə hazırlaşırıq. Əlbəttə ki, peyvənd icad olunandan sonra artıq biz deyə bilərik ki, bu dövr arxada qalıbdır və bildiyiniz kimi Azərbaycan bir neçə şirkətlə peyvəndin Azərbaycana gətirilməsi ilə əlaqədar danışıqlar aparır. Və əlbəttə ki, əldə ediləcək peyvənd bütün sınaq mərhələlərindən keçməlidir və eyni zamanda beynəlxalq sertifikatlar almalıdır. Ondan sonra peyvənd Azərbaycana gətiriləcək və ondan sonra əminəm ki, biz normal, adi həyata qayıda bilərik. O cümlədən təhsil sahəsində ənənəvi tədris prosesi bərpa olunacaqdır. Biz eyni zamanda pandemiyanın fəsadlarına baxmayaraq, iqtisadi tənəzzülə baxmayaraq, nev gəlirlərimizin azalmasına baxmayaraq, məktəb tikintisini, ali məktəblərin tikintisini davam etdirdik. Bir dənə də sosial layihədə ixtisar edilməmişdir və eyni zamanda biz bu il və bildiyiniz kimi keçən il böyük sosial paket vətəndaşlara təqdim etdik və bu il 5 milyona yaxın Azərbaycan vətəndaşı dövlət tərəfindən dəstəkləndi və bu dəstək bu gün də davam etdirilir. Məktəb tikintisi ilə bağlı deyə bilərəm ki, bu il 147 məktəbin tikintisi nəzərdə tutulur. Onların böyük hissəsi artıq hazırdır və bilik gününə hazır vəziyyətə gətirilibdir. Bir neçə məktəbin açılışı bu ilin sonuna qədər nəzərdə tutulur. Onu da bildirməliyəm ki, 147 məktəbin 45-i Heydər Əliyev fondunun təşəbbüsü ilə inşa edilibdir və artıq 17 ildir ki, Heydər Əliyev fondu bu sahədə çox böyük işlər görür və bildiyiniz kimi Azərbaycanda yeni məktəblərin tikintisinin geniş vüsət alması Heydər Əliyev fondu tərəfindən başlanmış yeniləşən Azərbaycana yeni məktəb proqramı çərçivəsində həll olunmuşdur. Son 2-3 il ərzində biz kiçik kəndlərdə modul tipli məktəblər inşa edirik və bu il 60 modul tipli məktəbin tikintisi təmin edilir və ediləcəkdir. Beləliklə, cəmi bir il ərzində 150-yə yaxın məktəb tikilir və əsaslı təmir edilir. Və bildirməliyəm ki, son 17 il ərzində bütövlükdə
Azərbaycanda 3700'e kadar məktəb tikilib ve esaslı şekilde təmir edilib ve bu bizim məktəb fondumuzun büyük əksəriyyətini təşkil edir. Çünkü Azərbaycanda hal-hazırda 4500'e kadar məktəb var, onların 3700'ü tam yeni görkəm almışdır ve yeniden inşa edilmiştir. Bu il eyni zamanda ali məktəblərin korpuslarının tikintisi təmin edilmiştir. İyun ayında Gəncədə Dövlət Aqrar Universitetinin yeni tədris korpusu mənim iştirakimlə istifadə verilmiştir. Bu korpusun sahəsi 22 min kvadrat metrdir. Sentyabr ayında isə Azərbaycan Dövlət İqtisad Universitetinin yeni korpusu, bu korpusun sahəsi 13 min kvadrat metr və Adanın yeni iki korpusu istifadə verilmişdir və bu korpusların sahəsi 35 min kvadrat metr. Beləliklə, cəmi bir il ərzində 70 min kvadrat metr sahəsi olan 3 ali məktəbin yeni korpusları tikilib. Təbii ki, bu böyük vəsait tələb edir və biz bu vəsaiti ayırırıq. Çünki təhsilə ayrılan vəsait, gələcəyə ayrılan vəsaitdir. Və elə 2004-cü ildə mən demişdim ki, biz Qara Qızılı insan kapitalına çevirməliyik və bunu əldə eləmişik. Çünki nəinki Azərbaycanda son illərdə təhsilin maddi-texniki bazası möhkəmlənib və bugün bizim bütün ali məktəblərimiz təmirli binalarda yerləşir. Eyni zamanda təhsilin keyfiyyəti artır. Bu çox vacib məsələdir və bunu biz müxtəlif sahələrdə görürük. Bizim məktəblərimiz beynəlxalq olimpiyadalarda yüksək yerlər qazanırlar. Olimpiyadaların qalibləri olurlar. Müəllim peşəsinə maraq bərpa olunub deyə bilərəm və artır və bu da özünü rəqəmlərdə göstərir. Hər il müəllim peşəsini seçən gənclərimizin sayı artmaqdadır və qəbul imtahanlarında yüksək bal almış bir çox gənclərimiz müəllim olmaq istəyir. Çünki müəllimlərin iş şəraiti yaxşılaşıbdır. Müəllimlər gözəl məktəblərdə, ali məktəblərdə dərs deyirlər. Müəllimlərin əmək haqqları artırılıb və diaqnostik qiymətləndirmədən keçən müəllimlərimiz yüksək maaş alırlar. Və əlbəttə ki, bu gənclərimizi müəllim olmaq istəyini əsaslandırır. Eyni zamanda müəllim peşəsi bütün dövrlərdə Azərbaycanda ən hörmətli peşələrdən biri olmuşdur. Və mən çox şadam ki, bugün biz bu peşənin prestijini bərpa edirik və bu eyni zamanda gələcəkdə Azərbaycanda bilikli, savadlı insanların sayının artmasına gətirib çıxaracaq. Çünki müasir dünyada hər bir ölkənin uğurlu inkişafını bu ölkənin intellektual potensialı müəyyən edəcəkdir. Bu şübhəsizdir. Sadəcə olaraq inkişaf etmiş ölkələrin təcrübəsinə baxmaq kifayətdir və sual vermək lazımdır. Nəyin hesabına bu ölkələr inkişaf etmiş ölkələr sayılır? Məhz biliyin, savadın, texnologiyaların hesabına. Bugün dünya üçün yeni texnologiyaları təqdim edən, icad edən ölkələr inkişaf etmiş ölkələrdir. Və bu ölkələrdə onların bir çoxunda təbii resurslar yoxdur. Ona görə hər bir ölkənin inkişafı onun təbii resursları ilə ölçülmür. Və gələcəkdə bu özünü daha da qabarıq şəkildə bürüzə verəcək. Ona görə təhsilə qoyulan vəsait hər bir ölkənin gələcəyinə, ölkənin müstəqilliyinə, təhlükəsizliyinə qoyulan vəsaitdir. Və təsadüfi deyil ki, Azərbaycanda büdcə xərcləri arasında təhsil sahəsinə ayrılan xərclər ikinci yerdədir. Və
Ve eğer biz müharibə şəraitində olmasaydık birinci yerde olardı. Çünkü hal-hazırda en büyük xərclərimiz müdafiə sahəsiyle bağlıdır. Bu da təbiidir. Yani bu özlüyündə bir göstəricidir. Bizim siyasətimizin təzahürüdür, bizim niyetimizin əksidir. Ona görə mən şadam ki, bizim gənclərimiz bugün biliklərə çox meyillidirlər. Gənclərimiz bilikli, savadlı olmalıdırlar ki, gələcəkdə ölkəmizi idarə etsinlər. Bizim gələcəyimiz bugün məktəblərdə, ali məktəblərdə oxuyan uşaqların, şagirdlərin, tələbələrin əlində olacaqdır. Və onların bilikləri, savadı əlbəttə ki, bizim ölkəmizin gələcəyini şərtləndirəcək. Və eyni zamanda onu da xüsusilə qeyd etməliyəm ki, bizim gənclərimiz, uşaqlarımız vətənpərvərlik ruhunda tərbiyə almalıdır. Milli ruhda tərbiyə almalıdır. Milli dəyərlər, ənənəvi Azərbaycan dəyərləri əsasında tərbiyə almalıdır. Və burada əlbəttə ki, ailələrin rolu müstəsna əhmiyyət təşkil edir. Eyni zamanda bütün məktəblərdə müəllimlər şagirdləri milli ruhda, ənənəvi dəyərlər ruhunda tərbiyə etməlidir. Bugün qloballaşma adı altında böyük siyasətin təzahürlərini biz görürük ki, gənclərin beyinləri bəzi xarici dairələr tərəfindən zəhərlənir, gənclər yoldan çıxarılır, onlar yalan informasiyalarla üzləşirlər, böhtən, şər böhtən, təhribat xarakterli məlumatlarla üzləşirlər və gənclər bəzi hallarda yəqin edə bilmirlər ki, hansı informasiya yalandır, hansı informasiya doğrudur. Ona görə müəllimlərdən çox şey asılıdır. Və biz uşaqlarımızı, yeni yetmələrimizi, gənclərimizi bizim xalqımıza, milli adət ənənələrimizə zidd olan dırnaqarası dərlərdən qorumalıyıq. Bizim uşaqlarımız vətənə bağlı olmalıdır, xalqa bağlı olmalıdır, müstəqilliyi hər şeydən üstün tutmalıdır. Milli ruhda, vətənpərvərlik ruhunda tərbiyə almalıdır və əsrlər boyu qoruduğumuz milli adət ənənələrimizi qorumalıdırlar və onları müdafiə etməlidirlər. Belə olan halda Azərbaycan bundan sonra da müstəqillik və inkişaf yoluyla gedəcək. Biz bugün müstəqil ölkə kimi böyük uğurlara imza attıq. İstənilən sahədə Azərbaycan xalqı görür ki, müstəqilliyin üstünlükləri nədən ibarətdir? Bugün Azərbaycan ləyaqətli ölkədir. Özünü beynəlxalq müstəvidə ləyaqətlə aparır. Azərbaycan azad ölkədir. Vətəndaşlarımız azadlıq şəraitində yaşayır. Azərbaycan iqtisadi sahədə inkişaf edən ölkədir. Güclü orduya sahib olan ölkədir. Bütün bunları biz müstəqillik dövründə əldə eləmişik və bugün Azərbaycan nadir ölkələrdəndir ki, tam müstəqil siyasət aparır, həm xarici, həm daxili və bu siyasət Azərbaycan xalqı tərəfindən dəstəklənir və bu dəstəyi mən hər zaman, hər gün hiss edirəm və bu dəstək mənə əlavə güc verir və bu dəstəyə arxalanaraq Azərbaycanı biz inamla irəliyə aparırıq. Və bugün bizim uşaqlarımız, gənclərimiz gələcəkdə ölkəmizi bax bu yolla, müstəqillik yolu ilə aparmalıdırlar ki, bundan sonra heç vaxt Azərbaycan xalqı heç kimdən asılı olmasın. Bundan sonra heç vaxt biz heç kimin təsiri altına düşməyək. Və burada dediyim kimi bilik, savad, vətənpərvərlik, milli ruh, ləyaqət xüsusi rol oynayır. Mən şadam ki, bugün Azərbaycanda yetişən gənclər məhz bu yüksək kriteriyalara, yüksək meyarlara cavab verir. Əminəm ki, bu müsbət meyllər davam edəcək
ve bizim uşaklarımız, gençlerimiz bilik, savat elde ederek vatana gelecekte değerli vatandaşlar kimi hizmet edecekler ve ümumi inşaatımıza öz töhfelerini verecekler. Ben sizi bir daha yeni ders ilinin başlaması münasebetiyle tebrik ederim, size uğurlar arzuluyorum.